Sürətlə inkişaf edib dəyişən və hər bir dəyişikliyi ilə həyatımıza təsir edib iz qoyan texnologiya dünyasında ötən həftə nələr baş verib? Azercell-in təqdimatında Tech News rubrikasını izləyirsiniz. iPhone-un bəzi məşhur tətbiqlərinin gizli olaraq smartfon ekranının videosunu çəkdiyi üzə çıxıb. Böyük şirkətlər tərəfindən iOS əməliyyat sistemi üçün hazırlanmış bəzi tətbiqlər analitika xidmətindən istifadə edərək smartfon ekranına toxunuş, səhifələr arasındakı keçid və istifadəçinin xəbəri olmadan smartfon ekranında baş verənlərin videolarının yazılması da daxil olmaqla vacib məlumatları yığırlar. Abercrombie Fitch, Hotels.com, Air Canada, Hollister, Expedia və Singapore Airlines adlı tətbiqlər Glaxbox adlı analitika platformasının köməyi ilə bu işi gördükləri üzə çıxıb. Facebook şirkəti yeniyetmələr üçün nəzərdə tutmuş və özündə internet memləri ilə videoları birləşdirən LOL adlı sosial şəbəkənin istifadəyə verilməsi ideyasından imtina etdi. Bu barədə Record saytı xəbər verib. Beləliklə, bu sosial şəbəkə üzərində çalışmış 100-dən çox əməkdaşın şirkətin digər layihələrinə yönləndirilməsi planlaşdırılır. Məlumata əsasən, onlardan bir hissəsi Messenger Kids tətbiqi üzərində çalışacaq. Məşhur Reddit platforması yeni D investisiya raundu çərçivəsində 150 milyondan 300 milyon dollara kimi investisiya cəlb etməyi planlaşdırır. Bu barədə TechCrunch saytı xəbər verib. Məlumata əsasən, D investisiya raundunun əsas investoru qismində Tencent şirkəti çıxış edəcək. Məlumatda qeyd olunur ki, investisiyadan öncəki bazar dəyərləndirməsində Reddit-in qiyməti 2.7 milyard dollar təşkil edəcək. İnvestisiya nəticəsində isə platformanın bazar dəyərinin 3 milyard dollara kimi yüksələcəyi gözlənilir. 2017-ci ilin iyul ayında baş tutmuş sonuncu investisiya raundunda Reddit 200 milyon dollar investisiya əldə etmişdi və bu onun bazar dəyərini 1.8 milyard dollara qədər qaldırmışdı. Daim yenilənən texnologiya dünyasından xəbər tutmaq üçün bizi izləməyi və kanalımıza abunə olmağı unutmayın.